Hörmətli izləyicilər, Azərbaycan ordusunun lokal anti-terror tədbirlərinin mövcud nəticələri Ermənistan üçün geosiyasi labirint vəziyyətini daha da gəlizləşdirib. İndi Rəsmirvan yeni situasiyanın üzləşib və Paşinyan hakimiyyəti hələlik bu vəziyyətdən çıxış yollarını tapa bilmir. Və bu baxımdan Paşinyan hakimiyyətinin ilkin hesablamalarının boşa çıxmış ola biləcəyi də qətiyən istisna deyil. Məsulondadır ki, Ermənistan baş naziri Nikol Paşinyanın Avropa parlamentində çıxışında dilə gətirdiyi bəzi önəmli məqamlar Rəsmiləvanın çaşqınlığı içərisində olduğunu biruzə verir. Belə anlaşılır ki, Azərbaycanın Qara Bağ regionundan ermənlərin heç bir təzyiq olmadan könüllü köç etməsinə münasibətdə Ermənistan siyasi dairələrində fərqli gözləntilər mövcud olub və Rəsmiləvan həmin gözləntilərlə bağlı beynəlxalq məkandan umduğu qarşılığı hələlik tam şəkildə ala bilməyib. Məsulundadır ki, baş nazir Nikol Paşinyan bildirib ki, baş verənlərə beynaqaq reaksiyalar qətiyyən adekvat deyil. Beynəlxalqlar keçəcək Mirvan ermənlərinin könüllü şəkildə Ermənistan'a gəlişinə qəbzi siyasi dairələrinin, xüsusilə də Avropa Birliyi ilə bağlı beynəxa qurumların sərt, hətta aqressiv reaksiyasını gözləyirmiş. Yəni Paşinyan hakimiyyəti bu yanaşma tərzilə Erməni düşüncə modelinin müasir dünyanın inkişaf səviyyəsindən olduqca geri qaldığına dolayısı ilə etiraf etmiş oldu. Belə ki, yüz il əvvəl müasir informasiya texnologiyalarının mövcud olmadığı şəraitdə Ermənə uydurmaları və yalanları daha asan şəkildə də həqiqət kimi təbliğ oluna bilərdi Bu nəzəriyyənin yaldığı bildiklərə halda, Erməni uydurmalarından faydalanmaqda maraqlı olan bəzi dünya gücləri də dəstək verdilər. Ancaq indi situasiya təməl olaraq dəyişib. Çünki müasir informasiya texnologiyaları Erməni düşüncə modelinin icad elədiyi uydurma və yalanlar qarşısında əsasən geriyə çevrilib. Yəni mövcud texnologiyalar Erməni yalanlarını dərhal ifşa etmə imkanları açır. Bəzi beynəlxalq siyasi iradə mərkəzlərinin Erməni uydurmalarından faydalanmaq, onları həqiqət kimi təbliğ etmək vərdişlərinin effekti dini səcdi şəkildə məhdudlaşdırır və bir çox nüfuzlu qərb siyasətçiləri Erməni yalanları ucbatından öz imiclərini risk atmaqdan çəkinirlər. Ona görə də indi baş nazir Nikol Paşinyan Azərbaycanın Qarabağ regionundan Ermənilərin könüllü şəkildə gedişinə verilən reaksiyalardan şikayət dənir. Erməni baş nazirin uydurma etnik təmizləmə iddialarının dəstək qazanmamasından da ciddi şəkildən narahat olduğu açıq aşkar nəzərə çarpar və bu Paşinyan hakimiyyətinin Azərbaycana qarşı qurmağa çalışdığı yeni mə belə oyunların baş tutmayacağı anlamına gəlir. Əksinə indi belə anlaşılır ki, rəsmi İrvanın özünün qurulmağa çalışdığı quyuya hələ Ermənistandan düşməyə başlayıb. Belə ki rəsmi Bakı uzun müddət Qarabağda yaşayan Ermənilərə Azərbaycan vətəndaşlığı və reinteqrasiya təklif etdi. Azərbaycan ordusu lokal antiterror tədbirləri zamanı bölgədə heç bir mülki obyektə və əhaliyə zərər vurmadı. Yalnız erməni silahlı terror dəstələri təqiblə edildi. Qarabağdakı erməni azlığınansa evlərində qalıb Azərbaycanın tərkibində yaşamaqca ürşülündü. Eyni zamanda Azərbaycanın bu qədər ehtiyatlı davranışlarının müsbət nəticələri bölgədən monitorinq aparmış BMT müşahidə missiyası tərəfindən təqdir edildi. Ancaq rəsmə Bakının öz yaşayış yerlərində qalmaq çağırışlarına baxmayaraq ermənilər bölgəni könüllü şəkildə tərk etdilər. Belə ki, Qarabağın erməni azlığı Paşinyan hakimiyyətinin və onun siyasi rəqibi olan Qarabaq klanının ortaq xof propagandası nəticəsində Ermənistan'a köçəlib. Bu qeyri-adi dırnaq arası ortaqlıqdadsa xüsusi siyasi maraqlar var idi və bu Maraqlar arasında olan ziddiyyətlər isə indi tədricən ortuya çıxmaqdadır. Paşinyan hakimiyyəti ermənlərin kütləvi köçünə təşviq etməklə ilk növbədə beynəlxalq məkanda Azərbaycanə qarşı güclü təziq kampaniyası başlatmağı hədəfləyirdi. Bu təziqlərlə Azərbaycanın sülh danışıqları prosesində mövqeyini zəiflədə biləcəyinə, rəsmi Bakı ilə şərtləri balanslaşdırmaq şansı qazanacağına ümid bəsləyirdi. Eyni zamanda Qarabağı könüllü şəkildə tərk edəmiş ermənləri məcburi köçkün kimi təqdim elərək beynəlxalq qurumlardan ma yə yardımları almaq niyyəti güdürdü. Və Baş nazir Başinyanın Avropa parlamentində dediklərindən belə məlum olur ki, Rəsmirvanın bu planları iflası uğurub. Rusiyaya bağlı Qarabağ klanına gəldikdə isə bu siyasi düşərgə Ermənlilərin Ermənistan'a gəlişindən faydalanmaq imkanlarını hələlik qoruyur. Belə ki, Qarabağ klanının əsas hədəfi Ermənistanda daxili siyasi-ictimai gərginliyi maksimum həddə çatdırmaqdır. Bu radikal revanşist düşərgə sosial problemlər dərinləşdikcə Ermənistanda kütləvi etiraz dalğası nın da güclənə biləcəyinə ümid bəsir. Qarabağdan könüllü köçən erməni azlığı bu baxımdan Rusiyaya bağlı radikal siyasi düşərgənin işinə yaraya bilər və bunun ilkin əlamətləri Qarabağ ermənilərinin kəskin narazılığı da artıq müşahidə olunmağa başlayıb. Ancaq bu məsələdə həm Paşinyan hakimiyyətinin, həm də Qarabaq klanının nəzərə almağa həvəs göstərmədiyi bir önəmli məqam da mövcuddur. Belə ki, Ermənistan əhalisi Qarabağ ermənilərlə mənfi, hətta dözülməz münasibət bəsiyirlər. Yerli əhali və Qarabağ erməniləri arasında kəskin ziddiyyət diyyətlər açıq aşkar nəzərə çarpar. Digər tərəfdən yerli əhalə arasında əsas rayondan ibarət ki, Qarabağ klanı onilliklər boyu Ermənistanı istismar eləyib. Eyni Qarabağdan köçən ermənilər də Ermənistanda sosial vəziyyətin ağırlaşmasına səbəb ola bilərlər. Üstəlik Ermənistanda daxili siyasi mübarizədə Qarabağ ermənilərinin Rusiyaya bağlı klanın sosial bazasına çevrilmə ehtimalı kifayət qədər yüksəkdir və bu baş verəcəyi təqdirdə bir-birinə qarşı nifrət edən iki erməni ictimai düşərgəsi arasında kəskin ziddiyyətlər son nəticə yəni Ermənistanda vətəndaş müharibəsində törədə bilər. Ermənistan odunla oynamağa davam edir. Bunun nə qədər çəkəcəyini isə eləyən yaxşı Nikol Paşinyan bilir. Çünki Rəsmirovanın Rusiyanın orbitindən çıxmaq üçün son 3-4 ildə göstərdiyi fəallıq artıq pik səviyyəsinə çatıb. Hətta bu iki ölkə arasında diplomatik gərginlik o qədər artıb ki, Ermənistanın Rusiyanın sərt reaksiyası ilə qarşılaşacağı iddiaları bəzi diplomatik dairələrdə hər ötən gün daha dadardır. Bunun üçün Nikol Paşinyan hakimiyyəti çox tutarlı zəmin hazırlamaqla məşğuldur. Marağız ondadır ki, Qərbin ətəyindən yapışmağa çalışan Rəsmirovan nə tutduğunu buraxmaq fikrində nədə nələ çıxdığı yolun sonu görmək iqtidarındadır Qəssəsiz asası Paşinyan eyni anda bir neçə qütbə pas vermək istəyir. Proseslər də düşünməyə əsas verir ki, Ermənistan başına gələnlərdən başmaqçı olmağı bacarmır ki, bacarmır. İrvan sərhədlərini kədakdət etməyi bilmir. Bunu xüsusilə son illərin geosiyasi prosesləri deyir. Avropa İttifaqının Ermənistandakı müşahidəçilərin sayının artırılması qərarı şübhəsiz ki, İrvanın razılığı ilə gerçəkləşib. Bu addımsa tərəddüd etmədən deyə bilər ki, Azərbaycandan çox Rusiyan narahat eləyəcək. Artıq bununla bağlı Maskvada müəyyən fikirlər də formalaşmaqda Kreml nəzərlərinə görə həmin missiya Ermənistan ərazisində yerləşən Rusiya hərbi bazası haqqında keşbiyat məlumatları toplamaq məqsədi ilə fəaliyyət çevrəsini genişləndirmək üçün nəzərdə tutulub. Bütün bu gerici hadisənin arxasında əsas aktor sözsüz ki, Qərb, Amerika tændemidir. 44-cü müharibədən sonra Cənubi Qafqazda zəifləyən mövqelərini gücləndirmək istəyən Fransa və Amerika çox yaxşı başa düşür ki, yenidən regionda toparlanmaq, mövqelərini bərpa etmək üçün Ermənistan amilindən istifadə etmək olar. Azərbaycan müstəqil siyasət dür. İran və Rusiyanınsa Qərb Amerika tandeminə qarşı olan münasibəti gün kimi aydındır. Belə olan halda yenə bütün qara işlərin həyata keçirilməsi üçün Ermənistan amilindən faydalanmaq arzusundadılar. Onların məqsədləri də sirr deyil. Amerika və Fransa baş naziri Nikol Paşinyanı Rusiyadan uzaqlaşdırmağa və Rusiyanın Ermənistandakı hərbi bazasının yaxın müddətdə çıxarılmasına təşviqə çalışırlar. Qərbin ilk planı budur. Bu məsələlərin Azərbaycanla ədiyyatının olmadığı kimi görünə bilər, amma istisna edilmir ki, tandem Rusiyanı regionda tamamilə zərarsizləşdirdikdən sonra növbəti hədəf kimi məhz Azərbaycanın təsir gücünü azaltmaq, rəsmi Bakının yaratdığı yeni güc siyasəti reallığını sarsıtmaq niyyətini ortaya qoyacaq. Və ya Nikol Paşinyan hakimiyyətinin bu şousu adı çəkilən dövlətləri bağış yəzər mə bu artıq şübhə doğurur. Ən azından Kremlin İlvanın xəyanətinə əfv eləyəcəyə inandırıcı görünmür.